8 aydır mənim pensiyamı dayandırıblar. Mən müayinədə də olmuşam. Şücaət həkimə öz iradımı bildirmişəm ki, mənim sənədlərim saxta deyil. Mən saxta Qarabağ 50 deyiləm. Mənim faktiki sənədlərim var. Qanunudur mənim sənədlərim. Kanalımıza müraciət edən Daşkəsən rayon sakini Elçin Məmmədov bildirir ki, o 1-ci Vətən müharibəsində iştirak edib və 2 dəfə yaralanıb. Əlavə edir ki, 2010-cu ildən pensiya alırdı, lakin 8 aydır onun əlillik təqaüdü kəsilib. Qeyd edir ki, onun səhətində müəyyən narahatlıqlar meydana gəlib və maddi durumu pis olduğu üçün dərmanları belə ala bilmir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək, onun əlilliyinin bərpa edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam cənab prezident, hörmətli Mehriban xanım. Cənab prezident, mən bu Daşkəsən rayonu sakiniyəm, Mədənçilər qəsəbəsi, K28, mənzil 17-də kirayədə yaşayıram. Mən Qarabağ döyüşlərində iştirak eləmişəm, 2 dəfə yaralanmışam, pul mükafat almışam. Dəfələrlə komandirim Mehdi Mehdiyevdən, Lənkəran Əliyev, qərargah rəisi Lənkəran Əliyevdən, Kambrik Eyvad Cəfərovdan, komandiri Otamazər müəllimdən təşəkkürlər almışam. 2 dəfə yaralanıb, bir dəfə pul mükafat almışam. Çox təəssüflər olsun ki, 8 aydır mənim pensiyamı dayandırıblar, qeyri-qanunu. Mən başa düşə bilmirəm ki, mənim pensiyamı nəyə görə dayandırıblar. 2010-cu ildə sizin sahənizdə, Mehriban xanımın sahəsində, Qəndrə xanım Paşayevanın sahəsində, Ambusman Elmira xanımın köməkliyi nəticəsində mən bu əlilliyimi bərpa elətdirə bilmişəm. Ancaq çox təəssüflər olsun ki, 8 aydır mənim pensiyamı dayandırıblar. Mən müayinədə də olmuşam, şücaət həkimə öz iradımı bildirmişəm ki, mənim sənədlərim saxta deyil. Mən saxta Qarabağ 50 deyiləm. Mənim faktiki sənədlərim var. Başımdan, çiynimdən əziyyətlər çəkirəm, qıçamdan əziyyətlər çəkirəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim pensiyamın verilməsində, qrupamın bərpa edilməsində köməkliyə edəsiz. Bu haqsızlığa xahiş edirəm, son qoyasız. Şücaət həkim mənim pensiyamın dayanmadığını müayinədə getmişəm dekabr ayının 15-də, 8-ci ayda. Deyib, sən pensiyanı biz dayandırmamışıq. Gedib təqaidimi dalaşdan, pensiyanı dalaşdan. Ancaq çox təəssüflər olsun ki, mən pensiyamı ala bilmirəm. Mənim vəziyyətim çox pisdir, dərmanlarımı ala bilmirəm. Özüm də infarkt keçirmişəm, yəni burada sənədlərdə göstərilir hamısı infarkt keçirməyin barədə. Hamısı qanunu olan sənədlərdir. Dəfələrlə nazir işdə olsam da, sən bizim fəxrimizdən narahat olma, pensiyan düzələcək, veriləcəkdir. Ancaq çox təəssüflər olsun ki, bugünkü günə kimi mən pensiyamı ala bilmirəm. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Daşkəsən rayon sakini Məmmədov Elçin İzzətoğlu 15 dekabr 2021-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Şəxsin hazırki vəziyyəti müayinə zamanı sol çiyin və sol baldırın ön səhtində zərif cüzi nəzərə çarpan daha çox dəri pigmentasiya sahələrinə bənzəyən çapıqlar qeyd edilsə də, ətraflarda əzələ atrofiyası, hərəki məhdudiyyət aşkarlanmayıb. Bu səbəbdən də əlilliyin və sağlamlıq imkanları məhdudluğun müəyyən olunması meyyarına dair əsasnaməyə müvafiq olaraq diaqnozun əlillik təyinatına əsas verməməsi barədə qərar qəbul edilib, deyə o bildirib.